vaxt heç nə eləmirsiz. Sizin neçə yaşınız var? 26. Siz də 26-sınız. Sizə botoks lazımdır. Mən hirslənin. Kaldırın iki qaşınızı. Gülün. Sizə mütləq botoks lazımdır. Sizə 5 nöqtə məsləhət görərdim. Buradan düşürlüyünüz var. Bir də sizin üzünüzdə aktiv akneləriniz var. Bunlara görə bir müalicə verərdim onu eləyərdiniz. Yəni mən bio eləyərdim bunları qurutmaq üçün və bizim başqa bir mütəxəssisimiz var. Ona da peeling deyərdim. O sənə peeling eləyərdi. Üzün biraz təmizlənərdi. Dodaq istəmirsən. Burunu bir dənə profil yox, profil yox. Burnumu düzəldə bilərəm, ucunu biraz lifting eləyib qaldıraram. Bir də danışan burun, o danışmağı dayandırar. Botoks eləyərdim. Hə, bunu deyirsiniz. Mən onu istirdim. Tamam eləyərdim. 5 nöqtə ilə əsasən bioya görə gəlmişdim. Bir də digərlərini də sizdən məsləhət almaq istədim. Mən botoksu niyə dedim? Çünki siz güldünüz, mimikalarınız var və dərindir ətrafınız. Hə, ona görə dedim yəni. Əgər sizi o narahat eləmirsə, kompleksə salmırsa, eləməyin. Yox, yəni komplekslisinizsə eləyin. Yox, kompleksim yoxdur əslində. Əsasən burundur dediyim Onda o kimi. gəlin burnunuzu, Bu 5 nöqtənizi, bir də bu səpkilərə görə eləyək peelingimizi. Gələn dəfə də bir dəfə gələndə botoks eləyək.